Bizi təqdim edeyim. Mən Abbasova Sahilə, Akif qızı. Öncə bildirmək istəyirəm ki, mən dəfələrlə müraciət etmişəm Salyan rayon sosial müdafiə fonduna. Yəni uşağımın özümün durumumla bağlıdır. Yəni ki, bizə dəstək olsunlar. Necə demək? Yəni uşaq da xəstədir. Yəni heç bir yerdən gəlirim yoxdur. Ayda 110 manat gəlir evə alimentoda. Yəni ki, ayda 70 manat da uşağın dərmanları eləyir. Yəni bununla kommunaldır, uşağın yeməyidir, geyməyidir, qidasıdır. Heç bir şeyi çatdıra bilmirəm. Bununla bağlı da mən də qərara gəldim ki, sosial müdafiə fonduna, yəni müraciət edim. Uşağınız nədən, hansı xəstəlikdən əziyyət çəkir? Uşağım astmatik bronxitdir, bir də ağciyərində problemlər var. Hə, yəni bununla bağlı da həm belə dərmanından, xəstəliyindən də əlavə 6 yaşı var. Yəni onunla bağlı da heç bir necə demək, artıq hazırlığa getməlidir bu uşaq. Heç bir mənim imkanım yoxdur ki, uşaq hazırlığa yəni getsin. Gedə bilmir. Xeyr, gedə bilmir. Yəni maddi durumla bağlı gedə bilmir. Yəni bununla da bağlı mən dəfələrlə müəyyən qurumlara müraciət etdim. Sonra ki getdim Sahil Babayevin qəbuluna, orada mənə icazə vermədilər Sahil Babayevin qəbuluna girişinə ki, yəni heç olmasa mən fikrimi bir vətəndaş olaraq çatdırım. Nə dedilər ki, qoymadılar? Nə bilim, dedim ki, yəni qəbula yazılım. Orada aşağı olan məmur mənə qayıtdı, dedi ki, yox icazə yoxdur. Biz o belə şeylərə baxmır. Nə bilim belə. Daha mən də Bəs siz çıxdım, sual vermədiniz ki, bəs Sahil Babayev hansı işlərə baxır, nəyə baxırlar? Valla, daha mən artıq müəyyən sualları verdim, onlar deyir ki, bizlik deyil. Dedim, bəs onda mən neyiniyim bu uşaqla? Bəs mənim xəstə uşağım var, mən dövlətimdən yardım istəyirəm, kömək istəyirəm, mən də bu ölkənin vətəndaşıyam. Körpə xəstə uşağım var, mənim evimə gəlir yoxdur, mənim uşağım aç, susuz, xəstə uşaqdır. Yəni, mən bu bir başqa bir şey istəmirəm ki, deyirəm ki, yəni mənim uşağıma dəstək olun, kömək olun. Yəni o müraciət etdim. O da qayıtdı dedi ki, xeyr, biz Sahil Babayev elə bir şeylərə baxmır. Gedin nə bilim Salyana. Deyirəm axı qardaşım, mən getmişəm Salyana dəfələrlə. Mənim ağzımdan vurub qaytarırlar sizin yanınıza. Siz də mənim ağzımdan vurub başqa yerə qaytarırsınız. Olmaz axı belə. Mən bu yol pulunu borc tapıb sizin yanınıza gəlmişəm. Nəysə mən heç bir müraciətmə əsas qoymurlar. Xəstə uşaqla qardaş qalmışam yaman günün yamanına. Heç bir gəlirim yoxdur. Ac qalırıq hətta belə. Uşağımın məktəbdən təhsilindən də geri qalıbdır. Daha mənim çıxış yolum qalmayıb. Deyirəm ki, qardaş mənə kömək eləyin də. Heç onu yalvarıram sizə, kömək eləyin. Uşaq xəstə uşağımın xatirinə. Mən neyim deyirəm, boğuluram, vətəndaşam, tələb eləyirəm. Hə, deyir, boğulun da, ölüm. Bizə nə var? Deyirlər. Artıq mən deyirəm ki, bəs onda mən neyim? Deyir ki, hə bizə nə var deyir. Gedin, nə edirsən elə də. Bu nə deməkdir? Bu hansı qanunda yazılıb? Bir məmur vətəndaşa belə bir söz desin. Başsız xəstə uşağım var mənim. Xəstə uşaq saxlayıram mənim. İşləyə bilmirəm uşağımın durumu ilə bağlı. Asmadı. Heç kim mənim uşağımı saxlamır ki, mən gedib işləyim. Bəs bundan əlavə siz hansı orqanlara yazmısınız? Yəni sosial müdafiədən əlavə hara yazmısınız? Hara müraciət eləmisiniz? Sosial müdafiə fondundan, yəni Salyan rayon icra başçısına, ondan sonra elə sosial yardıma dəfələrlə yəni olub. Bu bir dəfə olmayıb. Düzdür, Salyan rayon icra başçısından 100 manat bizə köməklik olunubdur. Nə zaman? Haradasa bir 5-6 ay bundan qabağa. Ondan sonra heç bir daha bizə dəstək olunmayıbdır. Yəni heç bir mən dəfələrlə müraciət etmişəm ki, yəni gəlin bizim durumumuzla bağlı, heç olmasa durumumuzla maraqlanın. İki nümayəndə göndərin gəlsin baxsın. Mən heç kimi təhqir eləmirəm, tənqid eləmirəm. Sadəcə olaraq qanun çərçivəsində mən deyirəm ki, yəni mənə kömək olun. Mən bu dövlətin vətəndaşıyam, uşağım da, mənim uşağım təhsildən geri qalır, başsız qadınam. İki nümayəndəvi göndər gəlsin, qoy mənim durumumu baxsın. Mənim imkanım yoxdur, mən o uşağı göndərim məktəbə. Bəs bununla bağlı, belə deyək, bu vaxt şikayət edirsiniz, baxmırlar. Bununla bağlı Prezident Administrasiyasına müraciət etmişsiniz? Bəli, mən Prezident Administrasiyasına müraciət etmişəm dəfələrlə. Yəni, çox sağ olsun. Prezidentimiz mənim məktubumu qəbul edib, ondan sonra müəyyən qurumlara göndərib ki, vətəndaşa kömək eləyin. Bəli, bu, mən narazı deyiləm. Hörmətli Mehriban xanıma da müraciət etmişəm. Yəni, deyib ki, vətəndaşa dəstək olun. Yəni, mən heç birindən, yəni Mehriban xanımla, Prezidentdən heç narazı deyiləm. Yəni ki, mənim liboy bir göndərdiyim, necə deyim, məhdumunu cavablandırıblar. Amma ki, bu aşağıda oturan məmurlar, onlar heç bir mənim heç bir kömək dəstək göstərmirlər. Yəni ki, mən neyiniyim? Hörmətli Mehriban xanım, hörmətli prezidentimiz, xahiş edirəm, yalvaram, bizə kömək eləyin. Bizim vəziyyətimiz çox ağırdır. Mənim xəstə uşağım var. Necə demək? Uşağım mənim məktəbə gedə bilmir imkansızlıqdan.
Artıq mən o yerə gəlib çıxdım ki, mən artıq özüm çıxım danışım, yəni məktublarıma nə bilim, cavab verirlər aşağı məmurlar. Amma ki, yalandan məlumatlar verirlər ki, biz kömək elədik. Hansı kömək eləyiblər? Mənə heç bir kömək eləməyiblər. Sadəcə 100 manat mənə kömək eləyiblər. Başqa heç bir mənə kömək eləməyiblər. Adi vətəndaşlar mənə kömək eləyir uşağımın dərmanına, davasına. Amma aşağı olan məmurlar heç bir mənim uşağıma kömək eləmir. Dəfələrlə qurumların qapısında qalıram. Ki, yalvarıram sizə, mənim uşağıma kömək eləyin. Heç bir mənə kömək eləmir. Hörmətli Mehriban xanım, xahiş edirəm, bizə köməklik göstərin. Yalvarıram sizə, hörmətli prezidentimiz. Bir ata kimi, bir ana kimi xahiş edirəm sizə, bizə köməklik göstərin. Necə deyim, mən sizdən heç vaxt narazı deyiləm. Amma aşağı olan qurumlara mən müraciət edirəm, heç biri bizə kömək eləmir. Mən cavan gəlinəm, heç bir yerə gedə bilmirəm artıq. Utanıram, üzüm utanır ki, hansısa bir qurumun qapısına gedim. Gedirik, hərə bir söz danışır, hərə bir söz deyir. Axı bu xəstə uşaqla mən öz cibimdə, evimdə çörək tapmıram 30 qəpik yeməyə. Mən hansısa bir quruma gedirəm kömək istəməyə. Mənə başqa-başqa sözlər, nə bilmi, olmaz, qəbul yoxdur. Mən anlamıram. Valla artıq mən o yerə gəlib çatmışam ki, bu xəstə uşağımla özüm məhv olum gedim, daha ucaq canım qutarsın.